Salam dostlar. Son dövrlərdə şahmatçıların və hətta bir çox şahmat məşqçilərinin şahmatın tarixi barədə biliklərinin çox aşağı olduğunu dəfələrlə şahid olmuşam. Ona görə də bir belə şahmat dərsi hazırladım və indi onu sizə təqdim etmək istəyirəm. Dostlar, ümid edirəm ki, bu şahmat dərsi sizin şahmat tarixi barədə bilincinizin artmasına səbəb olacaq. Çox sağ olun, təşəkkür edirəm.